Salam, hörmətli izləyicilər. İlk öncə kanalımıza abunə olma və paylaşma. Unutmayın ki, xəbərləri bizdən alasınız. Gənclər və İdman Naziri Azad Rəhimov komaya düşüb. Məlumata görə 4 aydır işə çıxmayan Azad Rəhimovun səhətində ciddi problemlər yaranıb. O, təcili Amerika Birləşmiş Ştatlarına aparılıb. Burada nazirə ağciyər xərçəngi və qaraciyər sirrozi diaqnozu qoyulub. Cərrahi əməliyyat olunan Azad Rəhimovun vəziyyəti pisləşib və o komaya düşüb. Hazırda komada olan nazir Amerika Birləşmiş Ştatlarında xəstəxanaların birindədir və 4 aydır ki, öz səlahiyyətlərini yerinə yetirə bilmir.